Salam mənim əzizlərim. Mən çox əsəbiyəm, səbəbini də deyəcəm. Günlərdir mənim direktimə yazılırdı SMS-lər ki, biz zəng edirik kassalara və kassada oturan xanımlar deyirlər ki, Selfnaz baxmağa məsləhətli deyil və başqa filmlərə yönəldirlər bizi. Halbuki onlar 18 plusdur və onlardan qat-qat səviyyəli gülüş var Selfnazda. Gedib baxıb izləyə bilərsiniz. 012-493-2818 nömrəsinə kim zəng eləyibsə kassadan bu sözləri eşidibsə ki, Selfnaz məsləhət deyil, zəhmət olmasa bu videonun altından yazın. Onları mən ifşa eləyəcəm. Məryəm adlı bir xanım idi, dostumuz. Az sonra paylaşacağım. Dostumuz soruşur, baxa bilərik, deyir, məsləhət görmürəm. Yəni, belə halları görəndə, belə vətəndaşları görəndə hiss edirsən ki, bizə başqa düşmən lazım deyil ki. Nəysə, xanım da başqa artıq söz işlətmirəm. Gidin Selfnaza baxın, üzünüz gülsün inşallah. Təəssüf, sizi keçirdirəm, çox təəssüf. Hələlik. Az sonra paylaşacağım videonu.